44 günlük vətən müharibəsi zamanı ölən erməni əskərlərin valideynləri İrəvanda yürüş keçirib. Baş prokurorluğun qarşısında toplaşan valideynlər prokuror Artak Davtyanla görüş tələb ediblər. Ermənistan Vəkillər Palatasının keçmiş rəhbəri Ara Zöhrabyan ölənlərin yaxınları adından baş nazir Nikol Paşinyanın dövlətə xəyanətdə ittiham olunmasını tələb edib. Zöhrabyanın sözlərinə görə, hələ 2020-ci ilin dekabrında 420-dən çox vəkil cinayətlə bağlı baş prokurora ərizə yazıb. Söhbət vətənə xəyanətdən gedir. Yalnız 10 aydan sonra cinayət işi başlanılıb. Ümumilikdə baş nazirə qarşı ittihamlar siyasında təxminən 15 bənd var. Thank you.